Ve isterdi bu məqamda səbəbkarımız, bəyimiz, gəlimiz başta olmaqla əmilər, dayılar, bibilər, xalalar ve değerli qudalar sizler için güzel musiqilərimi səslənir. Evimize gelin, gelin, sığalayıb telin, gelin. Evimize gelin, gelin, sığalayıb telin, gelin. Görüşünə elin, gelin. Görüşünə elin, gelin. Çırnaqları duruyan, duraq duruyan, duraq. Bey gelin nişanlan, duraq şarlan. Azərbaycan gözəlidir, Azərbaycan gözəlidir, hey. Çıraqları quruyan, duraq quruyan, duraq. Bey gəlin nişanlan, duraq şanlan. Çıraqları quruyan, duraq quruyan, duraq. Ben istərdim, devam edelim, gözəl ritmik musiqilərimizlə. Ve aziz qohumlar deyirlər ki, maşın maşın cehizi var. Gəlinimin, ay gəlinimin, maşın maşın cehizi var. Gəlinimin, ay gəlinimin, üzünə həsrət aparır göydəki, ay gəlinimin. Üzünə həsrət aparır göydəki, ay gəlinimin. Qada, bəla, qadasın alımı gəlinimin, başına dönümü gəlinimin. Qadasın alımı gəlinimin, başına dönümü gəlinimin. Deyirler ki hoş olar, adam belə məclisdə musiqidən zövq olar. Elçin bəyimiz oynasa, deyirler ki hoş olar, adam belə məclisdə musiqidən zövq olar. Bu günüdür el çalı. Yaxşı, yaxşı, el çalı. Allah ikid kız qəşər. Ağız sütlü dodak kayar, ağız sütlü dodak kayar.
Teşekkür ederim her birinize.